Salam, yeni bir videomuzla daha karşınızdayım. Bu videomuzda size birinci sınıf riyaziyyat kitabında sayfa 30'daki tapşırıqların izahını vereceğim. Sayfa 30'daki tapşırıqlar artıq ədədlərin müqayisəsinə ait tapşırıqlardır. Müqayisə üçün biz azdır, çoxdur ifadələrindən istifadə edirik. Bundan əlavə, əşyaların sayı əgər bərabərdirsə, eyni saydadır ifadəsindən istifadə edə bilərik. Məsələn, baxsaq burada, göy kubların sayı, qırmızı kubların sayından azdır. Və yaxud göy kublar 3 dənədir, qırmızı kublar 5 dənədir. 3 kub 5 kubdan azdır. 5 kub 3 kubdan çoxdur. Eyni şəkildə burada 6 kubdur göylərin sayı. Qırmızıların sayı 2-dir. 6 kub 2 kubdan çoxdur. Göy dairələrin sayı qırmızı dairələrin sayından azdır. Gördüyümüz kimi burada 3 dairədir, burada 5 dairədir. Və yaxud 3 dairə, 5 dairədən azdır kimi ifadələrdən istifadə edə bilir. Sonuncu olaraq baxsaq, məsələn, burada da 4 kubdur, burada da 4 kubdur. Kubların sayı eynidir. Yəni, kublar eyni saydadır. İndi keçək tapşırıqlarımıza. Baxaq birinci bələdçiyə. Gördüyümüz kimi burada 9 kubdur, burada 5 kubdur. 9 kub 5 kubdan çoxdur. Və yaxud 5 kub 9 kubdan azdır. Burada 4-dür, burada 6. 4 kub 6 kubdan azdır. 6 kub 4 kubdan çoxdur. İndi eyni şəkildə bura baxaq. Kitablarda 3 kitab buradadır. Sayaq 2, 4, 6, 8. 8 kitabsa buradadır. Deməli 3 kitab 8 kitabdan olacaq azdır. Bir saniyə. Aha, 3 kitab 8 kitabdan azdır. Və yaxud 8 kitab 3 kitabdan çoxdur. Hər iki ifadəni istifadə etmək olar. Bu birincisidir. İkincisində baxsam 4, 4. Hər ikisində 4 kitabdır. Deməli, ikincisi üçün kitablar eyni saydadır. Və keçsək üçüncüdə 2, 4, 6. 2, 4, 5. Aha, yaza bilərik ki, 6 kitab 5 kitabdan çoxdur və yaxud tərsinə 5 kitab 6 kitabdan azdır. Bu şəkildə yaza bilərik. Keçin tapşırıqlarımız gəlir. Birinci tapşırıq. Sol və sağ qrupları sayca müqayisə edin. Az, çox və eyni saydadır olmaqla olanları müəyyənləşdirin. Baxaq. 2, 4, 5, 6, 7. Burada 7 ayı var. 2, 4, 5, 6, 7. Deməli, ayılar və dovşanlar eyni saydadır. Bu birinci. İkinci. 2, 4, 6, 7, 8. 8 buradadır. Baxaq. 2, 3, 4, 5, 6. 6 buradadır. 8 dairə 6 dairədən çoxdur. Və yaxud tərsinə 6 dairə 8 dairədən azdır. Aha. Və sonuncu saysaq 2, 4. 4 dairə buradadır. 2, 4, 5, 6, 7 dairə buradadır. Deməli, yazarıq ki, 4 dairə 7 dairədən azdır. Və yaxud 7 dairə 4 dairədən çoxdur. Aha. Beləcə, birinci tapşırığımız yekunlaşdı. Keçək ikinci tapşırığa.
İkinci tapşırıqda. Sarı topların sayını qutudakı topların sayı ilə müqayisə edin. Hansı qutuda azdır, çoxdur, yaxud eyni saydadır? Baxaq. Saysaq. 2, 4, 5. Birinci qutuda 5 dənə. 2, 4. İkinci qutuda 4 dənə. Üçüncü qutuda 2 dənə. Və sarı toplarda saysaq 4 dənədir. Deməli, birinci olur. Sarı topların sayı birinci qutudakı topların sayından azdır. Baxaq, çünki birinci qutuda 5 top var, sarı toplar 4 dənədir. 4 5-dən az olduğu üçün sarı topların sayı birinci qutudakı topların sayından azdır. İkinci qutuda baxsaq 4-dür, sarı toplarda 4-dür. Sarı toplar və ikinci daha doğrusu daha qısa. Sarı və ikinci qutudakı toplar eyni saydadır. Keçək üçüncüyə. Üçüncüdə görürük ki, 2 top var. Sarı toplar isə 4 dənədir. 4 2-dən çox olduğu üçün sarı topların sayı 3-cü qutudakı topların sayından çoxdur. Aha. Beləcə ikinci tapşırığımız da yekunlaşdı. Keçək üçüncü tapşırığa. Aynurun kublarının sayı 9-dan azdır. Hansı qutudakı kublar Aynurundur? Sayaq. 2, 4, 6. Bax, burada 6-dır. 6 kub 9 kubdan azdır. Aha, bu birincinindir. İkincini saysam 2, 4, 6, 8, 10. Burada şu olur 10 dənə kub. Və 10 kub 9 kubdan çoxdur. Deməli, bizdən də istəyirdi ki, Aynurun kubların sayı 9-dan azdır. 9-dan az olduğu üçün, deməli, birinci qutudakı toplar Aynurundur. Keçək dördüncü tapşırığa. Samir ovcunda bir neçə fındıq gizlədi. Fındıqların sayı 3-dən çox, 5-dən isə azdır. Onun ovcunda neçə fındıq var? Bax, sayaq. 3, 4, 5, 6, 7. Ta ki, bu qədər saydıq. 3-dən çox, 5-dən az. 3 ilə 5-in arasında. 3 ilə 5-in arasında 4-dür. Deməli, onun ovcunda 4, onun ovcunda 4 fındıq var. Dördüncü məsələmizdə yekunlaşmış oldu. Və keçək sonuncu, beşinci məsələyə. Anar Laləyə neçə dəftər versə, Lalənin dəftəri Anarın dəftərindən çox olar. Baxaq. 2, 4, 6, 7 anardadır. 3 lalədədir. Baxaq. Anar 1-in versə, burada 4 olur, burada 6. Yenə 6, 4-dən çox olacaq. Anar 2-sin versə, burada 5 olur, burada da 5 olur. Və saylar bərabər olacaq. Anar 3-ün versə, artıq anarda olacaq 4, lalədə olacaq 6. Bax. 7-dən çıxsam 3 olur, 4. 3-ün üstünə 3 gəlsə, lalədə olacaq 6. Yazsaq, anar. Uşaqda lalədir. Aha, bu şəkildə. Deməli, anar laləyə 3 dəftər versə, lalənin dəftəri, anarın dəftərindən çox olar. Cümlə şəklində də yazaq. Bax, bu şəkildə. 32-ci səhifəmizdə yekunlaşdı. Keçək 33-cü səhifəyə.
Ədədlərin müqayisəsi artıq azdır, çoxdur sözləri ilə deyil, böyükdür, kiçikdir və bərabərdir işarələrindən istifadə edərək müqayisəni göstəririk. Məsələn, burada 8 dairə var, burada isə 5 dairə. 8 5-dən böyükdür və artıq böyükdür işarəsindən istifadə edəcəyik. Yəni, hansı ədəd böyükdürsə, işarənin ağzı o ədədə tərəf böyük açılır. Artıq saylar bərabər olduqda aralarına bərabər işarəsi qoyulur. Baxaq tapşırıqlarımıza. Birləşən kubların sayını müqayisə edin. Böyükdür, kiçikdir, bərabərdir sözlərindən istifadə edin. Baxaq, burada 3-dür. Burada 3. Digərində isə 4-dür. Deməli, 3 4-dən kiçik olacaq. Aha, A-da. 3 kiçikdir 4-dən. Və sözlə də ifadə edilir. 3 kiçikdir 4-dən. Biraz aralayacaq ki. Aha. 4-dən. Keçək B-yə. B-də baxsaq, 2, 2. Hər ikisində 2-dir. 2 bərabər olur 2-yə. Deməli, yazırıq. 2 bərabərdir 2. Burada dəni yazmasaq da olar. 3 kiçikdi 4. Aha. Və sonuncu bizdə qaldı S. S-də baxsaq, 3 dənə göy kubdur, 1 dənə qırmızı kub. 3 böyük olacaq. 3 böyükdür 1-dən. Və sözlə də 3 böyükdür 1 kimi yaza bilərik. İkinci tapşırığa keçək. Ulduzun yerinə hansı müqayisə işarələri olmalıdır? Aha, bu birinci tapşırıq idi. Biz keçirik ikinci tapşırığa. İkinci tapşırıqda ilə birbaşa biz yazaq. 3 kiçikdir 6. Digəri 7 bilirik ki, böyükdür 2-dən. 6 böyükdür 1-dən. Digəri 4 kiçikdir 8-dən. Sonra 5 kiçikdir 9-dan və sonuncu 10 böyükdür 1-dən. Qarışmasın deyə lap araları artıra bilərik. Beləcə ikinci tapşırığımız da yekunlaşdı. Keçək üçüncü tapşırığa. Üçüncü tapşırıqda yenə eyni şəkildə müqayisədir və müqayisədə səhvləri tapacağıq. Bax, birincidə yazıb 10 kiçikdir 9-dan. 10 9-dan kiçik deyil. 10 böyükdür 9-dan. Digərində 1 kiçikdir 4-dən doğrudur. Olduğu kimi yazaq. Növbəti. 7 bərabərdir 8. 7 8-ə bərabər deyil. 7 kiçikdir 8. Davam etsək. 3 kiçikdir 3-dən. 3 kiçik deyil. 3 bərabərdir 3 olur. 6 kiçikdir 8-dən. Bu doğrudur. Və sonuncu 5 böyükdür 2-dən. Bu da doğrudur. Səhv olanlar 1-ci idi, 3-cü idi və 4-cü idi ki, onları da düzəltdik. Keçək 4-cü tapşırığa. Timsah ağzını həmişə daha çox yemək olan tərəfə açır. Sağ tərəfdə neçə tikə ət ola bilər? Baxaq, burada 4 tikədirsə, 4-dən böyük olmaq üçün burada 5-də yaza bilərik, 6-da yaza bilərik. 7 də yaza bilərik, fərqi yoxdur. 8 də yaza bilərik. Baxaq, 2, 4, 6, 7. 7-dən kiçik ədədlər yaza bilərik. 6 ola bilər, 5 ola bilər, 3 ola bilər, 1 ola bilər. Yəni, hansını istəsəz yaza bilərsiniz. Beləcə, 34-cü səhifə ilə də bu səhifələrdəki tapşırıqların sonuna gəlmiş olduq. Növbəti səhifələrin izahı növbəti videolarımızda olacaq.